Son günler bir serial başladım. Adı da nədir? Meydan sirləri. Niyəsə meydan həqiqətlərindən heç kim danışmaq istəmir. Hamı meydan sirlərini açmağa çalışır. Sir də nədir? Baxın, ortada bir 4-5 kitab var və kitabların müəllifləri var. Bütün kitablarda yazılanlar da hamısı bir-birini təksib edir. O birine agent deyir, o birine ne bileyim hökumətin adamı, o birine satqın deyir. Aslında baş verən nədir? Məsələnin mahiyyətində o deyil. Bunlar indi canları cəhənnəm. O Möhtəşəm 100 il filmi çəkiləndə Erdoğan bir gün çıxdı dedi ki, bu Sultan Süleyman'ın yazığı niyə bu günə salıbsınız? Belə çıxır ki, bu elə bütün sultanlıq dönəminin hərəmdə arvadların içində olur. Heç bu bəs bu səfərlərə də nə vaxt gedib? İndi belə görüntüdən belə çıxır ki, bu meydan zat, bu millət, milli hərəkat, xalq istiqlal savaşı, millətin bu milyonların azadlıq haykırtıları Xəzərin üzərindən aşıb dünyanın məhvərindən çıxardacaq qədər böyük bir cahanşumul hadisələrə yani sanki bunlar hamısı sadece vasitə olub, kimlərsə tribunada orada biri məqam axtarılmış, biri pul axtarılmış, biri cəmaatın pulunu oğurmuş. Bu hamısı da birbirini, iki adam yoxdur ki sözü bir yerə gəlsin ki, bax bu doğruydu, bu da düzüydü. Hamısı birbirini ittiham edir. Nədir bu? Əslində baş verən nədir mən sizə deyim. Hamısı gələcək üçün, gəncz nəsil üçün hesablanıb. Hamısı. Bu gedişat, bütün bu baş verənlər ona görə baş verir ki, heç bir millətin tarixində çox qısa zaman kəsində indi bizim talihimizə belə gətirib da bu 80-ci illərin sonu, 90-cı illərin əvvəlləri çox cahanşumul bu millətin istiqlal savaşı və o adın dünyada bir yanğısı oldu. Çok möhtəşəm, çox böyük belə necə deyim, çox dünyanı silkələyən olaylar yaşandı. Və nə baş verdi? İndi baxın, özdə maraqlıdır. Bu dövlət zat da dövlət hökumət orqanları var. 17 noyabr rəsmən dövlət bayramıdır. Rəsmən. İndi düzdür, onu bizim təqvimə qara rəhmlə yazıblar, amma rəsmi dövlət bayramı gedir, düzdür. Bu 17 noyabr həmin o meydan hərəkatının başlanğıç günüdür. Elə bunu ki, bunlar bayram eləyirlər. Bəs bu dövlət öz bayramına niyə sahib çıxmır ki? Mən mesela baxıram belə də ki, burada Neymət Pənahlıdır, Sabir Hüsam xanlıdır, sonra Əbülfəz Elçibəydir, nə bileyim o tribunada olan bunun hamısı Ənvər Əliyev falan, bunun hamısı agent olubsa, bunun hamısı o zaman o günü biz niyə bayram edirik? Yani sen o dediğim məsələ bilsin nədir? Bütün oyunlar oynanır ki, bax birinci meydan hərəkatı çox cahanşumul, çox möhtəşəm bir hadisədir, bir olay, bir millətin tarixində 1000 ildə olmayacaq bir şey. 17 gün meydan durmadan davam eləsin və milyonlarla insan iştirak eləsin. Həm də təzəcə o deyək ki, hələ irticanın və istibdadın hökm sürdüyü və imperiyanın ayaqda olduğu vəhşi Quduz imperiyanın caynaqlarının altında belə bir cahanşumul tarix yaratmaq hər bir millətin boyuna biçiləcək şey deyil. Ardınca nə baş verdi? Ardınca baş verdi 31 dekabr. Demək, meydan liderlərini satqın, agent, nə bilim, pulcir, pul oğurlayan, oğurçu, nə bilim, yalancı deməklə meydanı buradan kənara qoydun mu? Arxasınca gəldi 31 dekabr. O da bayram günüdür. Milli həmrəylik günüdür. Dünya Azərbaycanlıların həmrəylik günü. Və açıq da çıxırlar, danışırlar efirlərdə ki, bunu KGB təşkil eləmişdir. Yaxşı, bu KGB-nin təşkil elədiyi günü biz niyə bayram edirik? Heç kimdə soruşmur. Bu dövlət də öz bayramına sahiblənmir. Əsas hədəf onu da gözdən salmaqdır. Onu da ləkələməkdir. Ardınca nə gəldi? 20 yanvar. 20 yanvar o boyda qırğınların, qanların qarşısında bir millət sınmadı, əlmədi. 40 il bu millət şəhidlər xiyabanına piyada getdi, gəldi. O zaman 40 il şəhidlərini necə möhtəşəm bu şəkildə bu dəfn elədi. 40 gündə bunlar getdilər, gəldilər. Bugün də hər 20 yanvarda şəhidlər xiyabanı aşıb daşır. Elədirmi? Bir il millət öz şəhidlərinə
ehsan verdi, yas saxladı. Elə və belə bir bu boyda qırğının, qabahatin, qanunun içərisindən boy verib küllərindən doğan bir millət dünya tarixində olmuyor. 20 yanvarın adını nə qoydular? Çünki onları Neməti, Əbülfəzi, ondan sonra nə bilim, Ənvəri, Əlini, Vəlini, bilməm kimi, orada daha kimlər var. Bunların hamısını, bax belə üzr istəyirəm, bu pis viddə təqdim eləməklə əslində. Bunların da adının üzərindən, bunlar 20 yanvarda milləti qırğına verdilər. 20 yanvarda belə öldü mü? Yəni qəsdən güya Nemət Pənahlı, nə bilim, Əbülfəz Elçi bəy, ondan sonra nə bilim, Pənah Hüseyin, İsa Qəmbər, bilməm daha kim orada adları Ənvər Əliyev, bunlar yəni milləti bunlar qırğına verdilər, nə bilim, Nemət dedi, silah gətirəcəm, ya danışırlar adamlar, harada dedi, kim dedi, Nemət öz deyir ki, ölkədə 20 dənə Nemət qrimliyib bıraxmışdılar, hər bir şey danışır. Amma məsələ o deyil ki, orada kim doğru hərəkət elədi, kim yəni, məsələ odur ki, bir millət öz duruşunla, öz dayanışmasıyla millət bütün dünya sübut elədi ki, bu millətin heç nəyə baxmadan millət ayaqdadır və millət yəni nəticədə biz o istiqlalımıza qovuşduq, gəldik o başda. 91-in oktyabrı deyəsən, oktyabrında. 18 oktyabrında müstəqillik aktı qəbul olundu. Ona nə deyirlər? Deyirlər, nə olsun, nə müstəqillikdir? Hatta o da Türkmənistan da, nə bilim, Tacikistan da müstəqil oldu, biz də olacaqdıq. Və beləcə bu millətin tarixində o cahanşumul hadisələri, bu tarixi ləkəliyib, ləkəli tarixi gənc nəslin beyinlərinə, zehniyyətinə qazımaqdır bunun məqsədi. Və bu gələcəkdə nələrə hesablanıb, onu mən indi Allah göstərməsin, amma oyunlar belə gedərsə, bunun hamısını bizə eynən 20-ci ildəki, 70 il necə ki, qurucu babalarımız bizə düşman kimi təqdim elədilər və biz də onların şeirlərini əzbərlədik. 26-lar, ondan sonra nə bilim, nə filan düzdür. Elə odur qəhrəmanım, yıxılmış yerə yıxılmış, üzündə titrəyir boranlı bir qış. Nə bilim, Şamiyanın belə böyütdük, Məmməd Əmin ələ saldıq, Şah Qacara, nə bilim, ağzımıza gələn yazdıq, belə bildin mi? Məsələ, indi nəyi demək istəyirəm? Bu oyunun məqsədi odur. Bu adları adam görünə danışır. Deyir ki, mən deyir, bilməm kim alim var, dedi ki, sən niyə kitab yazmışsan, sən əziyyət çəkmişsən, sən ziyalı adamsan. Mən də deyir, getdim deyir, mən apardı deyir, bilməm nə, hakimin yanına, Bakı şəhər məhkəməsi, bilməm nə. Hakim deyir, mən tez dedi ki, mən səni çoxdan gözlürdüm, niyə gəlmirsən? Gəl, bütün arxivləri verdim, mənə yanıma da bir köməkçi verdim, mən bütün oradan arxivləri götürdüm, kitab yazdım. Ya ilin günün bu vaxtında adamlar gedib məhkəmədən öz qərarını alanmırlar. Mən o vaxtda burada bu Qaralovun bir qohumu var idi. Axırı rüşvət verdim, aldım. Burada polisdə bir qərar vermişlər. Ya indi bu deyir ki, hakim elə bil mən gözlürdü. Bunu deməli bu kitablar yazılıb. Baxın deyirəm də Zərdüştün kitabı var ortada. Fərəz Quliyevin kitabı var ortada. Ənvər Əliyevin kitabı var ortada. Nemət Pənahlının kitabı var ortada. Bir bədbaxt yazıq o Elçi bəyin kitabı zadı yoxdur. Elçi bəyi də kim özünə sərf eləyən Elçi bəyi mələk kimi təqdim eləyir. Özünə sərf eləmən də Elçi bəy ağızdan gələndir. Bunların hamısı enində sonunda bu adamların hamısı bu millətin tarixində o cahanşumul olayların hər bir çapda biri rəhbərlik eləyib, biri önündə durub, biri tribunada olub, günlərlə. Yaxşı bu Nemət 17 gün, 18 gün durmadan meydanda danışıb elə. Yaddaşlara nə qalıb, nə qazıyırlar yaddaşa. Nemət oturdu deyirdi. 17-18 gün Nemət oturdu dedi. Yəni bu biraz vicdansızlıqdır biraz. Amma indi bir daha deyirəm, orada adamlar dedim də bu imperiya hələ də sağ idi, ayaqdaydı. Ondan sonra bir qorxu da var idi. KGB qorxusu var idi. Bu millət 37'lərdən keçib gəlmiş millət idi. Bütün hallarda orada yanlışlar da olub, səhvlər də olub. Amma olayların özü o boyda cahanşumuldur ki, həm də nəticə itibarilə ölkənin müstəqilliyə gətirib çıxardan bir hərəkata belə barmaq arası baxmaq, bunu seriala çevirib. Özdə təzə də heç nə yoxdur ha. İndi deyir ki, ya nə bilim, təzə mən kitab oxudum filan. İndi o dostumuz var, qəribə olub. Bilmirəm, ya başa düşmədim mən. Nemət bu şeyləri, danışıqlarını 3 milyon dəfə danışıb, hər yerdə danışıb, toyda danışıb, yasda danışıb, efirdə danışıb. Mən Nemətdən 2000 deyim sizə də,
2009-cu ildə mən tutulmuşam. 2009-da. Hardasa 2008-ci ildə, bəlkə də biraz qabaq. Mən Nemət Pənahoğlu'dan 20 səhifə müsahibə vermişəm. 20 səhifə. Orada hamısı var idi. Bu deyilənlər, nə bilim, Elçi bəy belə elədi, 70%, Arbat dedi ki, 70% pulu vermişəm. Elçi bəyə vermişəm, nə bilim, ondan sonra. İndi deyilən şeylər var, hamısı Nemət danışıb. Nədir o, Əliyev, nədir o gedənin adı? O da hər dəfə danışıb, hər il danışıb da, Nemət Pənahoğlu'nun nədir? Pənah Hüseynin danışmadığı məkan yoxdur. Təzədə heç nə yoxdur. Dəyəsən ciddi belə bir, doğrudan ciddi bir şey çıxıb orada. Bunlar 40 ildir bunu danışırlar. Nə istəyirlər adamlar? Bir daha deyirəm. Böyüyən gənc nəslin zehniyyətinə bu hərəkata ləkəli bir tarix qazımaqdır bunun məqsədi. Və hamıyı da bundan sakınmağı və çəkinməyə çağırıram. Belə şey olmaz. Dövlət deyəndə sonunda bir öz tarixinə sahib çıxsınlar. Bunlara bir çağırıb demək olmaz, gedin öz işinizlə məşğul olun. Yaxşı da bugün günün orta çağı bütün Azərbaycanın məhkəmələri, prokurorluğu, korrupsiya idarələri görün neçə illərdir. Generalların, icra başçılarının, nazirlərin, kimlərin, nə bilim bu buğalteriyadır rəsmən. Buğalteriya bu milyonlara hesablayırlar. Milyon belə uğrandı. Heç o barədə bir adam danışmır. Baxın, Tərtər məsələsi neçə il efirlərdə getdi. Bu efirlərin heç birində ciddi anlamda Tərtərin üzərində gələn Tərtərdən danışan olmadı. Bugün göz önündə baş verən rüşvət, korrupsiya, cinayət, monopoliya, ondan sonra oğurluq, büdcə oğurluğu, büdcənin talanması, dövlətin, millətin göz görə talanması, bu qədər cərimələr, bu qədər, heç elə biləşini baş vermir. Qiymət qalxımları filan. 30 il bundan qabaq Rusun taxta rubullarını Nemət oğurladı, Əbülfəz Elçi bəy apardı. Nə dəxili var? Tərbiyəmiz olsun da, danışın da bu günləri gözünüzün qabağında millət də, dövlət də rəsmən talanır. Danışın da, bə. Gündə efirə çıxıb, ondan danışmaq əvəzdən 30-40 il bundan əvvəl Nemət Pənahoğlu aparıb, yoxsa Əbülfəz Əliyev aparıb bunu. Nə əlaqası var? Kim kimə nəyi sübut eləmək istəyir? Bir daha deyirəm, bax, meydan, 31 dekabr, sərhəd hərəkatı. Ondan sonra 20 yanvar, ardıca da müstəqillik. Hamısının üzərinə kölgə salmaq və ləkə atmaq üçündür. Çünki öyle böyle bu adamların adı çəkilən oğru kimi, nə bilim pulcuk kimi, nə bilim acet kimi, satqın kimi adı çəkilən adamların hamısı öyle de böyle bu proseslərin hamısında olublar. Və dolayısıyla bunu prosesə yansıtmaqdır məqsəd. Yəni rəhbərində olan adamlar, nə bunun rəhbərliyi ilə adamlar oğru olublarsa, cinayətkar olublarsa, nə bilim satqın agent olublarsa, o zaman bütün bu hərəkətlərdən bir quş deməkdir. Və əslində gənc nəslə bunu qazımaq istəyirlər zehniyyətlərə, bildinizmi? Mən də buna etiraz edirəm. Kimin də xoşu gəlir, gəlmir. Hamısının, baxın o kitab yazanlar var, ha. İndi orada baxıram, kimsə yazır ki, Əbülfəz heç nə aparmayıb. Mən demirəm, biri deyir aparıb, biri deyir aparmayıb. Mən də nə bilim ki, kim həqiqət deyir. Amma bunlar hamısı bilinçli şəkildə ləkələmək üçündür, tariximizi ləkələyirlər. Və yaxın tariximizi ləkələyirlər. Dedim ya, düz 70 il Sovet kurulandan bəri biz məktəbdə Şamiyan şeir oxuduq, 26'lar əzbərlədik, nə bilim, indi Şəhidlər Xiyabanına, son vaxtı o da azalıb da getmirlər. Evlənənlər Şəhidlər Xiyabanına, o zaman Şamiyanın heykəlinə gedirdi evlənənlər, başa inməyə, anlatabildim mi? Həmin o oyunu oynayırlar bizə. Bütün millətin bu cahanşumul tarixi ləkələyib, gənc nəslin beyninə qazılmaq üçündür bunlar hamısı. Bunu da eləmək olmaz. Kim nə deyir desin. Bu millət öz tarixinə o qədər belə qürurla, o qədər mətinliklə, mətanətlə bu tarixi yaşadı ki bu millət. İndi də deyirəm, əgər sizi pul maraqlandırırsa gözünüzün qabağında ölkə talanır, rəsmən talanır. Kimlər də talanır, hamı bilir. Bir danışan yox. 30 il bundan qabaq 10 milyon pulu kim aparıb? 10 milyon pul da 10 aydan sonra taxta oldu hamısı. Pul qiymətdən düşdü, öldü qutardı.